Salam Azərbaycan dilində xəbərlər proqramı Muambenin 20:00 olan buraxılış efirdədir. Studiyada Leyla Küfərvadə. Ukraynaya rəsmi səfər çərçivəsində parlament sədri Kaxa Kuçava Ukraynanın baş naziri ilə görüşdü. 2 günlük səfər zamanı Kuçava Holokostun ən pis təzahürü olan Babin Yar faciəsinin 80 illiyinə həsr olunmuş tədbirdə iştirak etdi. Tədbir çərçivəsində parlament sədri bir neçə qeyri-rəsmi görüş keçirdi. Ukrayna Sərhəd Xidməti Gürcüstan keçmiş prezidenti Mikhail Saakashvilinin sərhədi keçməsi faktı ilə bağlı rəsmi yoxlama aparır. Bir neçə vəzifəli şəxsin səlahiyyətləri dəyəndirilib. Bu barədə Ukraynanın Ukrayinskaya Pravda nəşri agentliyin mətbuat katibi Andrey Demonchakoya istinadən xəbər verir. Onun Ukraynadan getməsinin şərtləri və dövlət sərhədi keçmə faktı araşdırılır onu. Ukrayna sərhədi necə keçdiyinə dair məlumatlar ətraflı şəkildə yoxlanılacaq, dedi sərhəd rəsmisi. Açıq şəkildə bildirmək istəyirəm ki, Saakashvili Gürcüstana qayıdarkən Gürcüstan qanunvericiliyini pozdu. Bu da deməkdir ki, ölkəyə qeyri-qanuni daxil olmağa görə məsuliyyət daşıyır. Bu barədə Avropalı Parlament Marina Kaliuran Gürcüstan Siyasət İnstitutu tərəfindən təşkil olunmuş onlayn diskussiyada bildirib. Gürcüstan Naminə Partiyası Milli Hərəkat və Gürcü Arzusuna təklifi Görgi Qaxarya tərəflərə Saqribulonun balanslaşdırılmış bir tərkibini əldə etmək üçün açıq üç tərəfli danışıqlar təklif edir. Qaxarya bu barədə bugün keçirdiyi brifingdə bildirdi. 2 oktyabr özünü idarə etmə seçkiləri ilə əlaqədar şikayətlər oktyabrın 9-da ölkə üzrə dairə seçki komissiyalarında başa çatacaq. MSK mətbuat katibinin sözlərinə görə, elektron məlumat bazasında ümumilikdə 1702 şikayət var və onlardan 825-i məntəqə seçki komissiyasının yekun protokolunun etibarsızlığı yenidən hesablanması ilə bağlıdır. Elena Xoşdariya səslərin qorunması uğrunda mübarizənin davam etdiyini və Tbilisi şəhər Saqrebulosuna kimi çoxluğa sahib olacağından asılı olduğunu bildirir. Elena Xoşdariya seçki məntəqələrində baş verən qanun pozuntularla danışdı və səslərin yenidən hesablanması nəticəsində itirilən səslərə diqqət yetirdi. Onun sözlərinə görə indi bütün müxalifət partiyalarının əsas vəzifəsi Tbilisi məntəqələrini yenidən saymaqdır ki, bu da onun fikrincə nəticələrə mütləq müsbət təsir göstərəcək. Lila Partiyası Sabutalova Qeva və İsan dairələrindəki bütün seçki məntəqələrinin nəticələrini saymağı istəyir. Onların sözlərinə görə məntəqələr yenidən sayılacağı təqdirdə Lila Majoritar namizədlər Sabutalova Qeva və İsan seçki dairələrində ikinci tura keçəcəklər. NATO Hərbi Komitəsinin nümayəndə heyəti Gürcüstana səfər etdi. NATO-ya üzv ölkələrin hərbi nümayəndələrinin səfərinə komitənin sədri Admiral Rob Bauer rəhbərlik edir. Şimali Atlantik Alyansın ən yüksək hərbi qurumunun nümayəndə heyəti Baş Nazir və Müdafiə Nazirliyinin yüksək vəzifəli şəxsləri ilə birlikdə ilk görüşünü keçirdi. Danışıqlarda davam edən müdafiə islahatları və NATO ilə hərbi əməkdaşlıq perspektivləri müzakirə edilib. İki ölkə arasındakı diplomatik münasibətlər tarixində ilk dəfə olaraq Montenegro prezidenti Tbilisiyə rəsmi səfər edir. Prezidentin rəsmi qarşılama mərasimi artıq Orbeliyeni sarayında keçirildi. Daha sonra geniş tərkibdə Gürcü həmkarı ilə üz-üzə görüş keçirildi. Pfizer peyvəndən 12 yaşından etibarən xroniki xəstəlikləri olan uşaqlar üçün istifadə mümkün olacaq. İndiyə qədər Pfizer peyvəndi Gürcüstanda 16 yaşından etibarən mümkün idi. 50 yaşdan yuxarı insanlar və yüksək riskli peşələrdə olan peyvəndin 3-cü dozası ilə peyvənd ola bilərlər. Ölkədə aşılama nisbəti isə olduqca aşağıdır. Vəziyyət isə hələ də çətindir. Son 24 saatda 2228 koronavirus halı aşkarlandı və 28 pasiyent vəfat etdi. Gündəlik müsbətlilik göstəricisi 7% təşkil edir. İstanbulda Transxəzər Dördlü Nazirlər Görüşü çərçivəsində keçirilən dərmin masada Gürcüstan İqtisadiyyat Naziri iştirak edib. Gürcüstan, Türkiyə, Azərbaycan və Qazaxıstan nümayəndə heyətdən iştirak etdiyi tədbirdə Natiya Turnava iki ölkə arasında regional nəqliyyat və lojistika əlaqələrinin rolundan və ehtiyacından danışdı. Nazirin sözlərinə görə, Gürcüstan ərazisindən keçən yüklərin həcminin artması Avropa-Asiya nəqliyyat dəhlizinin artım potensialına xəbər verir və Gürcüstan tərəfdaş ölkələrlə birlikdə nəqliyyat marşrutlarının səmərəliliyini və dayanıqlılığını fəal şəkildə artırmağa davam edəcək. Fiziki məhdudiyyətli şəxslərə dəstək məqsəd ilə həyata keçirilən birinci kanal layihəsi çərçivəsində təlimlər, treninqlər davam edir. Birinci mərhələdə ictimai yayımçının müxtəlif platformalarının redaktorları və jurnalistləri praktiki işlərdən keçirilir.
keçəcək, təlimlərə qatılacaqlar. Təlimlərə fiziki məhdudiyyətli şəxslər də cəlb olunur. Layihə fiziki məhdudiyyətli insanların əhatə dairəsi, ünsiyyəti və davranış qaydalarını özündə birləşdirən media bələdçisi hazırlayır. Milli Hərəkatı nümayəndəsi Sopu Caparidzə şəkərli diabeti olan uşaqlarda qan qlikoza səviyyəsini ölçmək üçün sensor cihazlarının alınması zəruriliyinə danışır. O, dövlətin seçkilərdən əvvəl valideynlər üçün sensorlar alacağına söz verdiyini, lakin indiki mərhəldə bu barədə heç bir sözü olmadığını söylədi. Səhiyyə Nazirinin müavini Tamara Qabunya daha sonra problemin 2022-ci ilə qədər həll olunacağına ümid etdiyini bildirdi. Bu sizə bugünü çatdıracağım son xəbəridir. Sizinlə sabah edək sağ olaşıram. Sağ olun, salamat qalın.